Hə, həyatım, hara gedirik? Heç narahat olma, mən planlamışam. Sürprizlə. Gedək, sən görərsən hara gedirik, nə edəcəyik. Gəl gedək. Can həyatım, can. Qaşma nə olub sənə? Nə olub ki, qaşma? Bir dənə Mən baxım. Ay, Görürsən, ay, ay, ən çox sevdiyim. incəsən. Mənim ən çox sevdiyim şirniyyatı almısan Ay sən. bala, ay bala. Can, can. Prosta bir dənə saata bax da, gecikməyəcəyik. Sənin telefonda baxım da Hə, onda bax mən bir orada. dənə. Ay, ay, həyatım. Deyirəm axı, sən kimi incə qız yoxdur da. Mən necə sevirsən sən? Əlbəttə sevirəm. Mən də səni sevirəm. Çatdıq da, çatdıq, gəl düşək. Gəl bir dənə mən düşür. Ara düşürsən, ara düşürsən, gözlə məni. Gözlədim. Nə olub ki? Ha, dəlidir bu qız, dəlidir, dəli. Həyatım, sən qurban olaram, ey mən. Özümü şahzadə kimi hiss eləyirəm bu Mən dəqiqə. sənə qurban olaram, yaxşı ki varsan. Həyatım, sən mənə çox incə davranırsan axı. Əlbəttə elə davranmalıyam. Mən belə bir qızam. Ona görə elə davranmalıyam. Bir də indi getdiyimiz yerdə birdən hesabı ödəmək istəyərsən, əsla əlvi civə atma, mən ödəyəcəm. Utandırırsan ey həyatım mən. Sən verənə şükürlər olsun.